kimi Avropanın ən mədəni mərkəzlərindən biri sayılan, ən gözəl şəhərlərdən biri sayılan Parisdəyik və burada olmamızın əsas səbəbi Oriflame-in qızıl konfransıdır. Bu il bizim bəxtimizdə məhz Paris şəhəri seçilibdir. Və bir şey deyim, bu il çox gözəl sloqan da var Oriflame şirkətin. Sizin arzularınız bizim ilham mənbəyimizdir, deyir Oriflame və bu həqiqətən də belədir. Və bu gördüyünüz zalda isə çox maraqlı görüntülər olacaq. Salam onlar. Bugün mən çox həyəcanlıyam, çox xoşbəxtəm. Bu böyük Oriflame şousunun bir hissəsi olmaq böyük qürurdur mənim üçün. Çünki bugün burada 2500-ə yaxın Oriflame liderləri qarşısında çıxış edəcəm. Bir sözlə, çox xoşbəxtəm. Bilirik ki, Bakıda tez-tez olursunuz. Bizim haqda, mətbəximiz haqda nə deyə bilərsiniz? Sizin mətbəxi çox sevirəm. Çox dadlıdır. Budur ki, yeməyi vəhşi kimi çox sevirəm. Və ümumiyyətlə idman etmirəm. Yalnız bu. Eş Kolsum, Oriflame, Azərbaycan. Ciao! Burada həqiqətən də insan yaşamaq istəyir. Oriflame xətti ilə buradayıq, bunu da bilirsiniz. Və Oriflame-in bu mövsümə şuarı belədir. Sənin arzuların bizim ilham mənbəyimizdir. Bu şuar hətta mənə də aid oldu. Mənim də arzularımdan birini reallaşdırdı. Odur ki, Oriflame-ə bağlanın və daha gözəl yaşayın. Oriflame Azərbaycan delegasiyasından bir yerdə buradayıq. Fransanın paytaxtı Paris şəhərində və burada delegasiyalar toplaşıb. Təbii ki, o məqsədlə ki, bu gəmilərin sayəsində biz Sena çayı sahili boyunca Fransa gözəlliklərindən zövq alaq. Bu o şirkətdir ki, insanların arzularından ilhamlanır. Sizin arzularınız olmasa, biz əldə etdiyimiz nailiyyətlərə çata bilmərik. Çox arzulayın və bu arzuları Oriflame ilə gerçəkləşdirin. Bizim Paris gündəliyimizin demək olar ki, sonuna gəldik, çatdıq və burada Azərbaycandan gələn 70 nəfəri delegasiyanın Paris arzusu Oriflame sayəsində həyata keçdi. Həqiqətən də arzular bugün burada gerçəkləşəcək. Bu yerdə mənim çox xoşum gəldi. Bizimlə qalın.